Ay Elvin, biz e, mən canlıda suallar mənə çox verdilər. Ervin Başqalı da Xəzər TV-nin aparıcısıdır. Layla xanımın işlətdiyi ifadə ilə bağlı mənim fikrim budur ki, məncaz mövzuda danışmıraq da. da. Bura TikTokdır, bir əyləncə segmentidir. Həmkarlarım haqqında istəməzdim burada danışaq. Mən danışıram bir dəqiqədən. Sən əyləncə səni qoşmayın da. Yo bildimmi? Yəni jurnalist sən əyləncə nədir ki, əyləncə? Sən də de əyləncə deyirsən. Yox, mən hadisə eləmirəm, qarışıram. Bura əyləncədir. Sən onda niyə xəbər paylaşırsan Kəlbəcəri qüllələdirlər, nə maraq. Onda get oynada. Yox, o xəbərdir. İstəsəz altında şərh yaza bilərsiniz. Hal-hazırda əyləncə məktəbinə girmişəm. Hələ də mən mən əslində Layla xanımı müdafiə etdim. Yəni mən pis danışmıram. Mən deyirəm gələr. o məcazi maraşdandan sözdə o səhv yerə yönəldildilər. Bu söhbət ondan gelir. Sən oranın əməkdaşsan deyə, mən sənin də bir şey öyrəndim. Ama bir şey var. Bu Lazım deyil də. Bu e? Bunu bəniz deyir, bunu Leman deyir ki, bura əyləncədi bir söhür söhürük. Sən də de deyirsən bu əyləncədir. Mən nə söyü söymürəm, nə bir şey eləmirəm. Amma yarışmaq istəyirəm. Həm həmkarlarımla, həm də qeyri-həmkarlarımla. Bura, bura, eğlence, bura əyləncə, bura kontent olaraq kim nə ilə məşğul olsa odur. Bura əyləncədir sənin. Bilirəm, e, mən jurnalist olaraq ölkəmçularımı müdafiə eləmək istəmirəm. O başqa şeydir. Yəni də nə üçün mən istəmirəm? Amma hər halda Bən. sən bir təmsil etdiyin televiziyada mövqeyini qoruya bilərsən. Çünki mən Lazım bir amçam deyiləm, kimi... e, həftə-həftə danışmaq ee, davam eləyə, yoxsa siz öz müzakirənizi davam etdirirsiniz. Oynaya bilməz. Yani, sən səna qadağa qoyulubsa televiziyada mən də başqa bir media qurumunda işləyirəm, amma jurnalistlə sadəcə söhbət getmir. Qadağadan Hı. söhbət getmir. Mən sadəcə həmkarımın barəsində olan mövzularda danışmaq istəmirəm, mümkünsə. Gəlin o oyun oynayaq. Heç üçün bir üçün. həmkarım haqqında. Bəli. Ona deyə bilər. Əlbəttə həmkarınla gəb donbalağa aşağıcaksan, onu müzakirə eləməyəcəksən ki, səhvdir, düzdür. Ona demə də çıxır. Yox, yox, heç bir həmkarım haqqında heç bir fikir bildirmərəm. O qorxudan irəli gəlir və bu jurnalist olsun. Olsun. Mən bütün həmkarlarıma hörmətim var. Sərhədlə də olmalıdır jurnalist fikir bildirmələr. Sənə sən bildirməyə bilərsən. Yəni amma bunu biz bir səhətdə belə yanaşı bu mövzunu bir qorxulu bir mövzudur sanki. Ana siz, siz də məni məcbur edə bilmərsiz də. Mən deyirəm oynamaq istəyirsənmi Məhəmmədəmmə? Mən? mən niyə səni? Sən, sən istəyirdin, mən qəbul etdim. Burda mənə su suallar verdilər ki, o məsələyə münasib 5-6 sual yazdılar, açan kimi. Hə. Ola bir məzəli məni görən kimi yazsınlar. Nə də səndən o, e sən, sən mövqeydə olan jurnalistlə mən oyun oynamaq. Get əyləncə başqa yerdə elə. Çox təəssüf edirəm ki, mən sənə hörmətim var, elə. Amma sən mə o o o o ailemde söz üstünde. Ben burada bir ay davet etmişim. Bu günleri burada. Ben ama davet etmek istemrem. Ben öz Sen elenmezsen niye davet etmişim? Söyür söyürdüler. Cemaati tahkir edildiler. Ay beni sen şu tutmuş. Kim açım geldi tahkir Onlarla davet etmişim. Ben özü özü, özü davet etmemişim ki. Yani ailemde sözün değil. M burada o o Olur, ben burada o meseleye götürmürəm. Oldu, Oldu sağ olun. Bir göz kayıra